Hər vaxtınız xeyir dəyərli izləyicilər, TVM Sabahın efirində müzakirə masası verilişi studiyada aparıcınız mən Nərgiz Liftiyeva. Dəyərli izləyicilər, hər zaman olduğu kimi sizləri narahat edən sosial, iqtisadi, bəzən dini məsələləri bu müzakirə masasına yatırıb burada müzakirə etməyə ekspertlərimizin köməyi ilə çıxış yolları tapmağa çalışırıq. Bu dəfə də mövzumuz dinlə bağlıdır, dini radikalizmlə bağlıdır. Ən çox dini radikalizm harda qarşımıza çıxır, cəmiyyətdə bizi necə narahat edir, ümumiyyətlə dini radikalizmin yaranma səbəbləri nələrdir? Ən çox kimlər dini radikalizmin qurbanı olur, ən çox kimlər meyil edir dini radikalizmə və bununla ümumiyyətlə necə mübarizə aparmaq lazımdır? Dini radikalizm qadın hüquqlarına qarşı məişətdə necə qadınların hüquqlarını məhdudlaşdırması ilə gətirib? Ümumilikdə hansı cəmiyyətlərdə biz bu problemin daha qabarıq şəkildə əksini tapdığını görürük? Bu suallara cavab tapmağa çalışacağıq. Təxminən bir 40 dəqiqə ərzində bizi izləməli olacaqsınız. Bu mövzuda qonağımız isə bizim ekspertimiz Əntiqə Qurbanovadır. Xoş gördük sizi, Əntiqə xanım, bizim efirimizdə. Əntiqə xanım, onu da mən sizlə söhbətə keçməzdən öncə xatırlatmaq istəyirəm ki, izləyicilərimizə bu bir layihə çərçivəsində həyata keçirilir verişimiz və Demokratiya və Qadın Təşəbbüsləri İctimai Birliyinin qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının dəstəyi ilə həyata keçirdiyi din radikallığının insan hüquqlarına etdiyi mənfi təsirlərin aradan qaldırılması üçün maarifləndirici proqramlar layihəsidir bu və biz belə bir veriliş belli ərsəyə gətirmək qərarına gəldik. Burada ən çox biz cəmiyyətə mesaj vermək istəyirik ki, din radikalizm nədən yaranır və necə etsinlər ki, məhz gənclər bu yola düşməsin, ailələr bu yüzdən dağılmasın, məhv olmasın, təəssüf ki, belə faktlar da var. Siz necə düşünürsünüz? Necə olur ki, insanlar məhz belə deyək də radikalizmin qurbanı olur, o yolun yolçusu olur? Çox sağ ol qızım. Mən də alqışlayıram ki, məhz belə bir layihəni doğrudan da həyata keçirmək fikrində olmuşsunuz. Yaxşı bir layihədir, yəni günün vacib məsələsidir və həllini tələb edən problemdir. İzləyicilərə də təşəkkür edirəm ki, çox istəyərdim qulaq assınlar öz fikirlərini, yəqin ki, sizə yazsınlar iradlarını, fikirlərini və biz də bundan bəhrələnək. Bugün doğrudan da ən çox insanları, bəşəriyyəti demək olar ki, bütün dünyanı narahat edən problem və həllini tələb edən problem radikalizm, insan həyatına sui-qəsd və ondan əziyyət çəkən milyonlarla insanlar, vətəndaşlar, ölkələrdir. Baxın, əslində radikalizm bugünün, dünənin problemi deyil. Bəşər tarixi olandan radikallıq, radikalizmlə nəticəsi olan ekstremizm və terror həmişə olub. Tarixin müxtəlif mərhələlərində müəyyən qədər biraz az şəkildə, bəzi hallarda da çox pik nöqtəsinə çatan şəkildə, çox təəssüf ki, 20-ci əsrin axırlarında demək olar ki, bütün dünyada ən çox dünyada insan ölümünə, bütün mədəniyyətlərin, millətlərin sönməsinə, yox olmasına səbəb olan dini radikalizmdir. Radikalizmin də müəyyən növləri var, səbəbləri var. Bugün ən çox... Bəli, buyurun. Ən çox dini radikalizm dünyada mövcuddur və insanlar ona qarşı mübarizə aparmaq istəyirlər. Dini radikalizm, ümumiyyətlə radikalizm nədən yaranır? Bunun bir çox obyektiv, subyektiv səbəbləri var. Demək olar ki, aşağıdakıları biz müəyyən qədər göstərək və bu bir hissəsidir. Məsələn, dövlət siyasətində ayrı seçiliyə rəvac verilməsi. Dini, necə əqidədən, dindən sui-istifadə, öz məqsədləri üçün siyasətdə istifadə edilməsi. Dinlər arası münasibətlərin gərginləşdirilməsi, bir sıra hallardasa dini dəyərlərin təhqir olunması ən çox demək olar ki, bu insanların birbaşa şuuruna təsir eləyəndir. Sonra dini düşmənçiliyin, ədavətlərin qızışdırılması bunun da kökündə milli, etnik zəmində insanların qarşı durulmasına şərait yaradılması və bugün bütün dünyada
Biz təbii ki, radikalizmdən danışanda, xüsusi olaraq sonda öz ölkəmizdə baş verənlərdən deyə bilərik. Amma ümumilikdə heç kim sığortalanmayıb, heç bir dövlət radikalizmdən, terrordan sığortalanmayıb. Və bunların ən çox, bax bu yaranır, bilirik. Dövlət siyasətində deyirik ki, ayrı seçiliyə rəvac verilir. Bir qrup insan, xüsusən özünü hamıdan haqlı hesab edən. Ən qorxulu radikalizm meyllərinin aşılanması budur ki, insan özünü hamıdan haqlı hesab edir. O elə, ona elə gəlir ki, o dedikləri düzdür və insanlar qalan başqa bir zümrə onun dediyindən olmalıdır. Və bu da gətirib çıxarır ekstremizmə və sonda terrora. Ona görə bunlar həmin o radikal insanlar, istər siyasətdə, istər iqtisadiyyatda, istər milli zəmində, dövlətlər arası, qruplar arası, etnik münaqişələrin qızışdırılmasında mühüm rol oynayır. Bax, ən çox mübarizə aparanda bu nüansları nəzərə almaq vacibdir. Bu da nədən irəli gəlir? Həmin radikal insanların çox radikallıqla səbəb onlara elə gəlir ki, məsələ etnik kökənlidir, yox, insan hüquqları müəyyən bir sahədə pozulursa, məhz bu etnik olduğu üçün, az sayılı xalqlardan olduğu üçün onun hüququ pozulur. Və yaxud bu az sayılı xalqlardan olduğu üçün bunun istinad etdiyi dinə, əqidəsinə qarşı bir təcavüz olur. Və yaxud əgər bu etnik kökənli az sayılıdırsa, başqa bir vəzifədə ondan üstündür. Axı, ağılda yox, məhz etnik olduğu üçün o çəkilmir irəli. Bax, bu siyasi hadisələrdə radikalizm bunu da özünü göstərir. Dini zəmində isə ən çox təəssüflər olsun ki, məsəbari seçkiliyi salmaqda, təriqətlərin yayılmasında, heç İslam'a aid olmayan, dinə aid olmayan təriqətlərin yayılmasını da özünü göstərir. Ümumiyyətlə, bütün dinlər, təkcə İslam yox, başqa səmavi dinlərin üçü də, hər üçü insan hüquqlarının qorunmasına, insanlar arasında sülhə rəvac verən, onu, o missiyasını daşıyan dindir. Amma təəssüf ki, bugün terror deyəndə, radikalizm deyəndə ən çox deməli, haqsızlığa uğrayan, təəssüflər olsun ki, yarandığı gündən, özündən əvvəlki dinlərə hörmətlə yanaşan, o müqəddəsləri həmişə uca tutan, insan haqlarını qoruyan insanlar arasında dözümlülük, tolerantlıq mühiti aşılamağa çalışan gözəl dinimiz İslam dinində qarşıdır bu qadağa, bu, necə deyim, bu haqsızlıq, ən çox İslam dini uğruyur bu haqsızlığa. Hətta İslamofobiya deyilən bir İslamofobiya, çox təəssüflər olsun ki, İslamofobiya deyilən bir nüans, bir bugün göstərilən çox belə bəlağətli şəkildə təbliğ olunan bir formul İslam'a qarşı yönəlir. Bu isə, bu da gətirir, nəticədə radikalizmin bir növünə gətirib çıxarır. Bunda bəzi hallarda mən deyərdim ki, xüsusən müsəlman ölkələri olan şərq xalqları arasında yayılsa da, əslində Avropadan qaynaqlanan çox vaxtda siyasi məqsədlər güdən bir toplumun, bir görəvlilərin deyərək ki, öyrədilmiş missiya daşıyan missionerlərin hərəkəti nəticəsində olur. Bəzi hallarda da, məsələ, İslam ölkələrində özünü müsəlman adlandıran zümrənin qeyri-adekvat hərəkətləri, yetərincə İslamı bilməmələri, yetərincə mariflənmənin az olması, savadsızlığın daha çox olması buna səbəb olur. Bundan da ən çox bütün sahələrdə olduğu kimi əziyyət çəkən qadınlar, gənclər və uşaqlar olur. Təəssüflər olur. Ayrıca qaydacaq kimlərdir dini radikalizmin daha çox əziyyət çəkənləri, amma istərdim ona toxunaq ki, böyük mənada dini radikalizm əslində birbaşa siyasətlə bağlıdır. Razısınız mı bununla? Bəli, mütləq. Çünki dövlətin güclü olması üçün güclü vətəndaş cəmiyyəti lazımdır. Əgər vətəndaş cəmiyyətində doğrudan da radikal meyilli, ekstremist qruplar artıq yer alırsa, burada dövlətin nə inkişafından,
nə dövlətin, nə daxili, nə xarici siyasətindən danışmağa yer qalmır. Bu da dövlətin müəyyən qədər dövlət öz missiyasını yerinə yetirməlidir. Dövlət bəzi hallarda dövlət nəzərə almalıdır ki, dini dözümsüzlük, yəni dini radikallıq təkcə insan hüquqlarının pozulması yox, həm də dövlətin və insan dövlətin qarant olduğu onun insanlarının təhlükəsizliyinin təmin olunmasıdır. Bir başa dövlətin özünə qarşı yönəlməsidir. Birbaşa bu dövlətin deməli görəvi odur ki, ilk növbədə insanların təhlükəsizliyini təmin etməlidir və ona görə də müəyyən qədər geri gələndə radikalizmə qarşı dövlət siyasəti biraz da daha kəskin olmalıdır. Konstitusiya hüquqları ilə qorunmalıdır insanların hüququ və orada yəqin ki, biz onu deyərik və geri gəlmişkən istəyirsən deyim bu, Azərbaycanda da bizim konstitusiyada və cinayət məcəlləmizdə həmin bu sahəyə xüsusi maddələr ayrılıbdır. Onu ayrıca deyərik indi burada. Deməli, dövlətin siyasəti o vaxt düzgün olur ki, dövlət öz siyasətində ayrı seçkiliyə rəvac verməsin. Nə etnik zəmində, nə dini zəmində, nə siyasi yönümdə. Hansı, yəni o dövlət onda güclü olur. Və bugün təəssüf ki, bu radikallıq bütün ölkələrdə olur. Təəssüflər olsun. Məsələ, ən çox da nədənsə şərq ölkələrində özünü göstərir dini radikalizm. Nədir bunun səbəbi? Məsələn, Qərb bu problemi artıq geridə qoydu. Çoxdan geridə qoydu. Bəli, çoxdan geridə ona qoydu. Ona görə ki, hətta 4-5 əsrdən artıq, önce geridə qoydu. Bəli, artıq 18-ci əsrin sonlarında gördülər ki, kilsə ən çox kilsə ilə dövlət bir olan vaxtları artıq mümkün deyil. İnsanlar daha radikal olur, bunlar ixtiraların qarşısına alınır və qərb ölkələri, Avropa rahat dinlə dövləti ayırdı. Təəssüf ki, bugün şərq ölkələrində hansı ki, bütün varidatı, yerüstü, yeraltı sərvətlərin mövcud olduğu ən varlı dövlətlər olan şərq ölkələrində bu hələ də həllini tapmır. Bunun da məqsədləri, necə deyim, biz deyək ki, insan nəfsləridir. Dövlətlərin diktatura rejimində yaşamağa meyilli olmasıdır. Həmin o, baxın, həmin dövlətlərin ən varlılarına da nəzər salsaq, təəssüf ki, baxırıq ki, dövlət başçısı, dövlətin qarantı olan insan sadəcə müəyyən maddi vəsaitlərlə insanların ağzını yumur bir hissəsi və özü ömrünün sonuna qədər və yaxud ötürən, nəsil və nəsil ötürülərək bu dövləti idarə edir. Bu alınmır. Ona görə də artıq orada elmə, inkişafa heç nəzər belə salınmır. Çünki onlar istənilən bir müəyyən bir tutaq ki, nefti çıxarmaq üçün neft daha müasir üsulla Avropadan mütəxəssis çağırırlar. Rahat. Bugünkü texnologiyalarına Avropadan çağırırlar. Bu çox təəssüf. Amma belə olan halda insan hüquqları birbaşa pozulur. Yəni insanın təkcə yeyib və yaxud üzr istəyirəm yatmaq kimi bir missiyası olmamalıdır. İnsan kimi yaşamaq üçün insanın əvvəla təməl hüquqları var. Anadan olan təməl hüququ var ki, o hüquqların biridir. Onun hansı dinə sitayiş eləməsi, hansı dinə bağlantılığı və öz yaradanına necə qulluq eləməsi, öz təbirincə. Və bu onun təməl hüququdur. Və sonradan qazanmış hüquqlar artıq ölkəsinin konstitusiyon hüquqlarıdır. Onunla mütləq hər bir kəs əməl eləməlidir. Təəssüf ki, şərqdə də buna əməl olunduğu üçün. Və bugün baxın, erkən nikahlar ən çox insan hüquqlarının pozulmasından gətirib çıxaran, dindən sui-istifadə edən, radikalizmin inanın kökündə duran bir məsələ. Çox uşaqların doğulması, insan ölümləri, xüsusən qadınların orta yaş həddinin çox az olması şərq ölkələrində daha çoxdur. Çox özünü göstərir və bu da mübarizədə geridə qalınır. Mübarizə aparmaq olmur. Amma ümumiyyətlə elə bir problemlər var ki, o dünyanın narahat elədiyi üçün mən hesab eləyirəm ki, buna
super dövlətlər deyirik də insanlar arasında inkişaf eləmiş Avropa ölkələri buna göz yummamalıdır əslində. Çünki onları işləməyə çalışır Avropa ölkələri. Avropa ölkələri çox belə rahat şəkildə özlərindən də nümayəndələr göndərir, misyonerlər göndərir, daha da qızışdırıcı mövqə tutmaqlar. Məşhur terror təşkilatları ki var, adında İslam sözü var, Allah əkbərlə baş kəsənlər. Bəli, bəli, hələ onlar İslamın mahiyyətini bilmədən, hələ İslamın, siz baxın, 1702-ci ildə Vahabi təşkilatı deyilən həmin, İslamın heç bir aidiyyəti olmayan o təşkilat harada yaranmışdı İngiltərədə. Bax, çox təəssüf və bu gündə terror qrup plasmalarının kökündə biz baxırıq. Deyirlər, bəzən elə Avropada da müəyyən terror hadisəsi olanda, məsələn, Pakistan kökənli, tutaq ki, Ərəb kökənli və yaxud müsəlman kökənli. Amma həmin o kökənli insan harada doğulub, harada tərbiyə alıb, haradan öyrənib, bax, bu örtülü qalır. Ona görə də bugün radikalizmə də, İslamı da ikili standartlarla yanaşırlar. Əgər Fransada siz gördünüz də o axırıncı terror hadisələrini və yaxud Amerikada bir neçə bundan əvvəl olan bu insanların baxanda, araşdıranda kimliklərini müəyyən olundu ki, Bin Laden'in özü Amerikada təhsil almış, ən güclü universitetdə təhsil almış insan idi. Neçə yaşından, çox yeni yetimə yaşlarından və yaxud Fransada olanlar, elə Fransada doğulub böyüyən Ərəb kökənli idilər. Bax, bu ağrıdıcı haldır. Ona görə də mən hesab edirəm ki, bugün o yaradılıb İslam təşkilatı, İKT deyilən İslam təşkilatı insan, onu çevirdilər İslam Konferansı təşkilatı isə yetərincə işləmirlər. Çox təəssüflər olsun. Məsələ, İslam ölkələrinin birliyi yoxdur. Eyni kökdən, eyni etnikcə, millicə, eyni olan xalqların parçalanması və çox təəssüf ki, bir-birinə qarşı müharibə eləməsi. Bir-birinə qarşı düşmən mövqədə dayanması, başqa bir separatçı rejimlərə rəvac verməsi. Hansı ki, çox bir atalar məsələdə yerinə düşmüşkən, daş məndən ötsün, qardaşıma dəysin məsələ. Bu çox ağrıdıcı bir haldır. Ona görə də bax, bu gəlir, çıxır dini radikalizmin inkişaf etməsinə, böyüməsinə. Bəzi hallarda ikili standartlar biz dedik. Bu nədə özünü göstərir? Məsələn, biz ən çox bu ikili standartlardan, terrordan əziyyət çəkən bir xalqıq, bir dövlətik. Azərbaycan son 30 ildə biz bariz nümunəsidir bu, göz qabağındadır. Məsələn, Dağlıq Qarabağ probleminə qədər gəlib çıxması, məsələn, Ermənistan dövlətinin qonşu olaraq Azərbaycana heç nədən basqınlar edərək Qarabağı ələ keçirməsi. Bugün 1 milyona yaxın bizim insanımızın didərgin, köçkün düşməsi. Bax, bu bariz nümunədir. Baxın, ikili standartdırmı? Halbuki bu indiyə qədər də Birləşmiş Millətlər Təşkilatının məlum qətnamələr yerinə yetirmədi. Yetirilmir. O dörd qətnamədən biri yerinə yetirilmir ki, deyəsən ki, yox, ikili standart yoxdur. Və yaxud da və bugün məsələn, Qatar dövlətinin Səudiyyə Ərəbistanı ilə düşmənçiliyi. Çox maraq, Suriyada olan o hadisə ki, bəlkə də son dövrlərin, son illərin ən ağrılı, acılı hadisəsidir terror qurbanlarının sayı. O, mən sizə deyim ki, bugün Suriyadan olan məcburi köçkünlərin, qaçqınların sayı o qədər çoxdur ki, artıq onlar, o zərbə almış insanlar, özləri də bilmədən radikal insanlara çevirirlər, radikal qruplaşmalara çevrilməyə məcbur olurlar. Sonra ən çox radikallığın, deməli, yaranma səbəbləri radikal insanların doğrudan da dininə çox bağlıdır, belə fanatçasına vurğunudur və birdən görür ki, o istəmədiyi halda onun zaman-zaman əsrlərlə olan dini abidələri dağılır. Və bugün baxın bizim ölkəmizdə nə qədər dini abidələrimiz bizim dağıdılır. Bax, təhqir olunur qəbristanlıqlar,
antin abideler, medeniyet evleri, muzeyler. Bunlar hamısı xalqın zaman zaman o damla damla yığdıqlarıdır. Bak bu bunun nəticəsində də artıq insanlar terrora meyilli olurlar, radikallığa meyilli olurlar. Çox şükürlər ki, bizdən uzaqdır. Biz çox doğrudan da məcazi mənada yox, belə sözün əsl mənasında bizim xalq tarixən çox dözümlüdür ki, ilk dəfə hələ baxın, neçə əsrlər bundan əvvəl yahudilərin burada məskunlaşması, sonra malakanların, köçürülməsi, almanların burada məskunlaşması, bunların özü bizim xalqın necə dözümlü olduğunu göstərir. Sonraki bir, niyə bu insanlar soruşurlar, bax, qadınlar niyə radikallığın qurbanı olur, niyə gedib radikal olurlar? Və yaxud uşaqlardan, siz bilirsiniz də, bugün radikal qruplar ən çox uşaqlara meyillidir, kiçik yaşlı əsgərlər deyirlər onlara, kiçik yaşlı əsgərlər. O oğlanlardan, qızlardan əsgərlər hazırlayırlar. Bunlar niyə meyillidir? Çox hallarda həqiqətən o dini fanatizmin qurbanı olanlardır bunlar. Hı. Onlar belə cəlb edici sosial şəbəkələrdə təbliğat vasitələri də radikalizmin artmasına səbəb olur. Bunlar özünü nə siyasətdə tapa bilir bu gənclər? Gəncdir, özünü nə siyasətdə tapa bilmir, çünki savadı yetərincə deyil. Nə özünü yaxşı dindarlıqda tapa bilmir, çünki daha bilikli dindarlarla o yoldaşlıq eləyə bilmir və savadsızlığından onlar öyrənə bilməmək bacarığından artıq onlar fikrini bu təbliğatın qurbanı olurlar. Hə, sən bunu eləsən, o dünyada bunun sən mükafatdan alacaqsan. Bu çox qorxulu təbliğatlardan biridir ki, o dünyanın, o dünyasını deyir, sən cənnətə düşəcəksən və orada sən Allahın mükafatdan alacaqsan. Və baxın, bu İslam'a ya o biri dinlərə nə qədər ziddi. Bax, bir növ, bir qrup insanlar da bunun qurbanı olur. Bir qrup qadınlar, deməli, evlənirlər, kiçik yaşlı qızda, erkən yaşda nigaha girib və qatı dindar, dindar deməyək, necə deyər, müfmatçıdır, onun əri, radikalizmə meyillidir və bu İslam, özünü İslamçı adlandırır. O qadını, o qadını, o aldığı 15-14 yaşlı, bilirsiniz, Ərəb ölkələrində hətta 12-13 yaşlı qızlar, onlar artıq gözünü açıb, həm qorxu hissi olur, həm ona səcd edir. Artıq bu bir neçə adam alanda, artıq bir dörd arvada olanda, o dörd arvadan törəyən uşaqlar və s. Artıq bu dörd qadın bunun qurbanına çevrilir. Bu nə dedi? Sözsüz bunu itayət eləmək. Dörd qadın məsələsində çıxmaq şərtilə bu hallar Azərbaycanda da müşahidə olunur daha çox. Hansı ki, daha mühafizəkar. Təkcə dindarlar yox, həm də mühafizəkarlar var burada. Hər ikisi dində olanlar var, həm dindar, həm mühafizəkar olanlar var. Biz dinə aid dini radikalizmdən danışırıq. Mən bayaq dedim ki, radikalizmin təkcə bir çox növləri var. Məsələ, siyasətdə deyək, adam radikaldır, onun çox yaxşı xanımı var, savadlıdır, ağıllıdır və o heç nə özünü, parlament seçkilərində seçdirə bilir, nə yerli bələdiyyə seçkilərində və qərar qəbul etmədə yoxdur, çünki əri onu buraxmır və ona qeyd şərtsiz tabidir. Çünki ikinci bu şərtlər qoyulur, ya getməlisən, ya ailə dağılmalıdır, xanımlar çox vaxt ailəni dağıtmamaq şərt səbəbindən. Susur durur. Çox vaxt bizim o milli ailə dəyərlərimizi belə deyək, qoruyuruq pərdəsi altında bundan istifadə edirlər. Çox vaxt döyülür, incidilir, bütün təhqirlərə məruz qalır, polisə getmək olmaz sözü. Bax, bu da həmin əri tərəfindən görürsün mü? Bu da radikallığın bir bölümüdür. İqtisadi cəhətdən asılı vəziyyətə salır onu. Bax, öz işləyir, pul qazanır və qadın hələ baxımdır. Çünki heç yerə getmir, pulu, parası yoxdur, ondan asılıdır. Hətta o özünə bir örpək almağa, bir istədiyi bir yeməyi almağa pul yoxdur.
deməli ondan asılıdır. Özündən asılı vəziyyətə salır. Bunlar da radikallıqdır. İnsan hüquqlarını pozulmaq. Və yaxud ona görə bax, radikallığın biz dedik ki, insan hüquqları təkcə pozması yox, o bəsitdən yox, qlobal halda. Dövlət təhlükəsizliyi, ölkənin təhlükəsizliyi baxımından olmalıdır. Məsələn, çox yaxşı xanımlar var ki, ən yaxşı dövlət idarəçiliyində təmsil oluna bilərlər. Və bu dövləti geri salır. Dövlətin güclü olmağına mane olur. Deməli, güclü vətəndaş cəmiyyəti burada lazımdır. Ki, bugün, məsələ yeri gəlmişkən, belə layihələrə daha çox ehtiyac var. Bunu da mən sizə deyim ki, bütün hallarda radikalizmi, onun son nəticəsi olan ekstremizmi və terrora gətirib çıxarmasının qarşısını almağın ən birinci yolu mariflənmədən keçir. Söhbət dini mariflənmədən getmir. Bütün hallarda təhsil ocaqlarında təhsilin səviyyəli olması, o yeni yetmələrin, kiçik yaşlı uşaqların vətənpərvər ruhda, yoxsa bəlağətli şeir söyləməklə, televiziyaya çıxıb pafoslu danışmalarla yox, içdən onları tərbiyə eləməyin. Bu ailədə başlayaraq məktəb vacib məsələdir. Orta məktəblərdə tərbiyə sistemi, təhsil sistemi yaxşı qoyularsa, bu həmin biz dediyimiz problemin həllində başlıca rol oynayır. Hı. Bütün hallarda marifləndirmə çox vacibdir. Bu mariflendirmənin də kökündə insan hüquqlarının qorunmasıdır. Bax, mən belə deyirəm. Bayaq da söhbətimizdə toxunduq Əntiqə xanım bu məqama. Azərbaycanın qanunvericiliyi dini radikalizmə qarşı necə mübarizə aparır və dini radikallıq insan hüquqlarına qarşı yönələndə bu hansı maddələrlə tövsif olunur? Bəzi hallarda yox, məsələ bugün də Azərbaycanda din dövlətdən ayrıdır. Bütün dini icmala sərbəst fəaliyyət göstərir. Onlar yəni öz əqidələrində hansı təriqətə mənsubluğunda, hansı məsbəbə xidmət etmələri rahat şəkildə həyata keçirilir. Kimin nə deməyindən asılı olmayaraq o hallarda bizim konstitusiyamızda təsbit olunur. Məsələn, mən bunları götürmüşəm özümlə. Deməli, Azərbaycan Respublikasının qanunlarında Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 12.1, 279.1-ci maddələrində öz əksini tapır. Yəni, dövlətin təhlükəsizliyi üçün bu maddələr var. Bu nə deməkdir? Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələr və ya qruplar yaratma, eləcə də onların yaradılmasında və fəaliyyətində iştirak etmə, onları silahla, döyüş sursatı ilə, partlayıcı maddələrlə, hərbi texnika ilə, yaxud əsgəri ləvazimatlarla təchiz etmə. Bu maddələrdə göstərilən Cinayət Məcəlləsində təsbit olunan bu maddələrlə həmin insanlar kim bu sadaladığımla əlaqəlidirsə, birbaşa və yaxud bilavasitə həmin maddələrlə bu cinayət məsuliyyəti daşıyır və cəzalandırılır. Sonra olur ki, Azərbaycan Respublikası vətəndaşlarının və yaxud həm Azərbaycan biz vətəndaş olaraq, Azərbaycan vətəndaşı və yaxud Azərbaycan Respublikasında daimi yaşayan və vətəndaşlığı olmayan şəxslər. Dini məsəbləri yayma, dini ayinlərin icrası adı altında yaxud dini düşmənçilik zəminində Azərbaycan Respublikasının hüdudlarından kənarda aparılan silahlı münaqişələrə cəlb etmə, yaxud bu məqsədlə döyüş təlimləri keçmə, yaxud həmin məqsədlə fəaliyyət göstərən sabit qrup yaratma və ya belə qrupa rəhbərlik etmə, eləcə də həmin qruplarda, təlimlərdə və ya silahlı münaqişələrdə iştirak etmə, yaxud bu ağır cinayətlərə hazırlıq maddələri, deməli, Cinayət Məcəlləsinin 28, 283 və 283 birinci maddələri ilə cinayət məsuliyyəti daşıyırlar və deməli, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinə görə cəlb olunurlar. Doğrudan da dövlətin müstəqilliyini əldə saxlamaq üçün hər bir dövləti, tək Azərbaycanı yox, hər bir dövlət güclü olmağını istəyirsə,
ilk növbədə inandırım siyasi sabitliyin pozulmasında, iqtisadi sabitliyin pozulmasında hamısının kökündə radikallığı nəzərdə tutmalıdır və güclü vətəndaş cəmiyyəti yetişdirməlidir. Siyasi partiya belədir, bir qrup, müəyyən neçə yüz minə insanlar bu siyasi partiyanın xəttindən aşmamaq şərti ilə fəaliyyət göstərir. Amma vətəndaş cəmiyyəti insanları, vətəndaş cəmiyyəti belə deyə, dövlətin əslində sütunudur, onurğa sütunu deyə. Çünki orada bütün partiyalardan təmsil olunan insanlar olur və yaxud heç partiya mənsubiyyəti olmayan insanlar olur, sərbəst fəaliyyət göstərirlər. Deməli, bunları, bu vətəndaş cəmiyyəti güclü olarsa, dövlətin güclü olmağının əsas şərtləri özünü göstərər. Bax, bu da bizim dediyimiz, istər dini sabitliyin pozulmasında, istər dini radikallığın yaranmasında, gətirib dini ekstremizmə çıxarmada və yaxud da onlarla mübarizədə ən yaxşı üsuldur. Deməli, mübarizə aparmağın ən yaxşı üsulu insan hüquqlarının qorunmasıdır. Xüsusilə də təbii ki, biz gender məsələsini pozmadan, gender problemini pozmadan deyirik ki, qadın hüquqlarının qorunmasıdır. Çünki biz deyək ki, qadın hüquqları, qadın bir neçə missiya daşıyır. Qadın anadır, qadın hər hansı yaxşı bir həyat yoldaşıdır, qadın bacıdır və qadın yoldaşdır. Dostu bir vətəndaşdır. Sosial qadın hüquqlarının, sosial haqlarının xüsusən qorunmasında, siyasət haqlarının pozulmasına çalışmamaqda, deməli, biz görəvli olmalıyıq. Bu bizim hər bir kəsin borcudur. Gender problemini pozmadan, insan hüquqlarını pozmadan, qadın hüquqlarına daha çox önəm verək. Bütün o qadınlara qarşı ayrı seçkiliyə rəvac verilməsin. Bax, bu da radikallığa qarşı olan mübarizədə son dərəcədə əhəmiyyətlidir. Ki, Azərbaycanda biz buna qoşulmuşuq, bilirsiniz ki, Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi SEDA proqramı çərçivəsində qadınlara qarşı ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi. O cümlədən təməl hüquq olan qadınların dini azadlığının əlindən alınmaması və dini haqlarına, dini hüquqlarına hörmətlə yanaşılması. Məsələn, məscidlərdə dini ayinlərin yerinə getirilməsində və yaxud hansısa dini bayramların yerinə getirilməsində azadlıq vermək lazımdır ki, bu qadınlar necə istəyir, qoy, elə necə yox. Təbii ki, bayaq sadaladığımız konstitusiyanın qanunlarına, konstitusiyanın maddələrinə qeyd şərtsiz hürmət eləməklə. Bu, dövlətin birinci şəxsindən tutmuş, ta sonuncu ən anadan olan uşaqlarımıza qədər bizim borcumuzdur. Əgər bu konstitusiya bu cürdürsə, biz bu cür bunu əməl eləməliyik. Sabah nə olacaq? Onu insan çoxluğu, yəni vətəndaşın çoxluğu istəyəcəkmi? O, gələcəyin işidir. Bugünkü gündə hüququ pozulan, ən çox əziyyət çəkən və insanların hüququnu qorumaq üçün, xüsusən uşaqların, qadınların bu bizim borcumuzdur. Təhsilin səviyyəsini yüksəltmək, azad bazarda azad rəqabət yaratmaq, sahibkar qadınların sayını artırmaq, ölkəyə giriş çıxışı, məhdudlaşdırmamaq, indiki dövrə yəqin ki, xəstəliyi nəzərə almadan və yaxud məsələ bizim qadınlarımızın ən çox hüququ pozulur qadın qurbanlarında. Çox hallarda əslində o qadınlar qurban olaraq gedərsə, onları qadın alverçiləri adı ilə tuturlar. Bax, bu bizim yəqin ki, inşallah bir mövzunuzda belə olarsa, bugün o da bizim bizə müraciət olanların ən ağrılı məsələmizdir ki, bunda biz hüquq mühafizə orqanları ilə bir yerdə. Biz sosial şəbəkələrdə mən bunu görürəm. Məsələn, bir qadın, heç ümumiyyətlə əlaqəsi olmayan bir qadın Interpol tərəfindən axtarışa verilir, halbuki adam evindədir.
Və yaxud bir qadın evindədir, Türkiyəyə getdi, Dubaya getdi, ora getdi, bura getdi adı ilə bir sosial şəbəkə yayır, o biri ondan götürür, götürür, birdən baxırsan 50-dən çox. Bu bizə müraciət olunub, mən ona görə indi bu örtülüdür deyə mən demirəm. Bax bu da, bu da gəlib çıxır, yenə də bizim yetərsizliyimizdən, dini savadsızlığımızdan. Bir məqamı mən vurgulamaq istəyirəm, Əntiqə xanım. Bugün həm də ayın 11-idir, sentyabrın 11-i və 11 sentyabr həm də İslam, həm İslam tarixinə, həm ümumilikdə bəşər tarixinə öz damğasını vuran, mənfi mənada damğasını vuran bir hadisə oldu. Yəqin izləyicilərimiz də xatırlayır, 2001-ci ildə Əl-Qaidə terror təşkilatı tərəfindən Amerikada törədilmiş 11 sentyabr terror aktı. Artıq 19 il ötürü bundan və bu 19 il ərzində dəyərli izləyicilər nələr yaşandı? Bax, bu da elə din radikalizm mövzusunda, İslam'a qarşı Avropada yaranan İslamofobiya mövzusunda, şərq ölkələrinin bugünkü düşdüyü duruma nəzər salsaq, elə başlanğıc nöqtəsi məhz 11 sentyabr idi və bu 19 ildə baş verənlər də çox təəssüf doğuran hadisələr oldu. Amerikanın şərq ölkələrinə qarşı hücuma keçməsi, orada insanların haqlarının tapdalanması, terror təşkilatlarının yaradılması, onların insanlara qarşı bax, bugünkü mövzumuzla elə üst-üstə düşdü 11 sentyabrın olması. Mən fikirləşdim ki, mən doğrudan-doğruda hələk olanların baş sağlığı veririk. Yerləri cənnət olsun. 3000-dən çox insan öldü, 6000-dən çox insan yaralandı. Çox yaralandı. Amma mən deyərdim ki, başlanğıc nöqtə radikalizmin onda döyüldü. Artıq onda o özünü göstərən nöqtəsi idi. O vaxta canda müəyyən hadisələr olurdu. Və gətirib çıxartmamaq lazım idi ki, o radikal qrup o dərəcədə olsun ki, Amerika kimi bir dövlətə, demokratik özünü adlandıran bir dövlətə elə bir zərbə vurulsun. Əslində, Amerikanın yetirmələri idi hansı əlaqədə deyişirdi. Və Amerika bundan nəticə çıxartmalı idi. Və bugünkünə qədər elə bir bəla onun başına gəldikdən sonra ən azı bugün Avropada yaşanan, ondan sonra dəfə-dəfə terror hadisələri, Azərbaycanda yaşanan terror hadisələri, şərq ölkələrinin və bugün Suriyada yaşanan, Liviyada biraz bundan əvvəl yaşayan və Avropanı bugün bürüyən, geri gəlmişkən ən çox bugün qaçqınlarla dolu olan türk qardaş Türkiyəmizdə əziyyət çəkənlərin Amerika bunu nəzərə almalıydı. Və bugün məncə sözdə yox, əməldə işdə buna əməl olunmalıdır. Və bütün dövlətlərə bir çağırış mesajı göndərilməlidir. Bax, bizim tərəfimizdən də, biz təəssüf ki, həmişə göndərmişik. 30 ildir biz bu çağırışı göndəririk ki, insanlar arasında sülh. Gəlin müharibəni sülh yolu ilə həll edək. Və Avropa, Amerika bugün çağırış eləməlidir Pakistanla. Hindistanın zaman-zaman arasında sərhəddə bir Kəşmir problemi həll olunsun. Bugün Belarusiyada olan siyasi radikalizm mən deyərdim, milyonlarla insanın küçəyə çıxması. Suriyada olan sayı hesabı bilinməyən qaçqınların, o yersiz, yersiz çöllərə sərhəd boyu düzülmüş insanların, Moldova'da olan hadisələrin, Berlinin özündə olan o hadisələr, yəni bunların hamısına nəhayət ki, bir çağırış verilməlidir. Allahın yaratdığını biz əlimizə dinindən asılı olmayaraq, hər bir dindar özü əlinə alıb siyasətə qoşulmamaq şərti ilə bəşər insanlarını nəhayət ki, terrora, radikallığa son qoymağa çağırmalıdır. Əl uzadılmalıdır, barışıq olmalıdır. Bax, mariflənmə buradan başlanmalıdır. Sülh buradan başlanmalıdır. Mən səni qəbul eləməyə bilərəm, amma mən sənə dözümlü yanaşmalıyam. Birinci şərti tolerantlıq, dini dözümlülük, təkcə dində yox, bütün hər sahədə insan dözümlülüyü, insanın dözümlü, tolerant olması vacibdir. Və təbii ki, hamının qəlbində yaşayan 11 sentyabr hadisəsi, məncə o günlər mən çox xatırlayıram. Həmən onda biz Bakı İslam Universiteti fəaliyyət göstərirdi. Mən orada tədrişlər üzrə prorektor idim və onda, o vaxtlarda biz məmnuniyyətlə dedik ki, buna qarşı mübarizə aparmaq üçün böyük beynəlxalq konferans keçirdik. Ondan sonra insan hüquqları ilə bağlı Dilarə Əliyev adına Qadın Hüquqları Müdafiə Cəmiyyəti Qafqazda birgə işləyirik mövzusunda böyük bir layihə həyata keçirdik. Türkiyədə
qonşu dövlətlərin, İran, Türkiyə, Azərbaycan qadınlarının durumlarının öyrənilməsi və Avropadan da çox nümayəndələr bir xeyli dərəcədə beynəlxalq konferanslar keçirmişik, tədbirlərə qatılmışıq, din-dövlət münasibətləri deyilən, orada radikalizmlə mübarizə çərçivələrini. Və mən sonda, mən elə gəlir, son olursa, mən arz eləyərdim ki, radikalizmlə mübarizədə təkcə bir ölkə daxilində, iki ölkənin öz münaqişəsidir, öz problemlərini özləri həll etsin deyə dövlət, dünya dövlətləri, göz yummasınlar radikalizmə. Və çünki bugün mənim başıma gələn, sabah sənin başına gələcək. Və dünya dövlətləri radikalizmlə mübarizədə insan haqlarının, təməl hüquqlarının, sonradan qazanılmış haqlarının hər ölkə öz konstitusiya çərçivəsində bütün dünya dövlətləri bir çağırış eləsinlər ki, radikalizmlə mübarizə insanların yox olması, ləhv edilməsi, bu heç kimə lazım deyil. Əlbəttə. Məncə, tarixin bu dönəmi, məncə elə qoy, kiçik bir layihə də olsa, bu layihə bəlkə də başlanğıc olsun, bütün dünya dövlətlərinə bir çağırış olsun ki, çox məhz maraqlıdır ki, bugün 11 sentyabra düşdü və mən buradakı ölkəmizdə olan Amerika Birləşmiş Ştatları səfirliyinin başsağlığı verirəm və mən çox istəyərdim ki, o çağırışı bugün bunlar eləsinlər bütün ölkələrə. Doğru. Sağ olun. Təşəkkür edirəm mən sizə. Çox sağ olun, Əntiqə xanım. Verişimizə gəldiniz, ətraflı mövzumuzu şərh etdiniz. Dəyərli izləyicilər, qeyd edim ki, biz din radikalizmi, onun insan hüquqlarına təsiri və yaranma səbəblərindən danışırdıq və layihə, bir layihəmiz əsasında həyata keçirilirdi bu veriliş. Layihə Demokratiya və Qadın Təşəbbüsləri İctimai Birliyinin qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının dəstəyi ilə həyata keçirdiyi din radikallığın insan hüquqlarına etdiyi mənfi təsirlərin aradan qaldırılması üçün maarifləndirici proqramların hazırlanması layihəsidir və biz təşəkkür edirik ki, bizi izlədiyiniz üçün növbəti efirlərdə görüşənə dək. Sağ olun.